Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətində mobil telefon və digər elektron vasitələrdən istifadə etməklə gediş haqqının ödənilməsi istiqamətində işlər aparılır. Bu barədə reportaj məlumat yayıb. Bildirilib ki, bununla bağlı əsaslı işlər başa çatdıqdan sonra ictimaiyyətə məlumat veriləcək. Qeyd edək ki, bir çox ölkələrdə metrolarda da yaxın məsafəli elektron əlaqə sistemindən istifadə olunur. Bu isə plastik kartlardan istifadə etmədən yalnız mobil telefon, qələm və digər bu kimi əşyalar vasitəsilə təmassız ödəmə deməkdir.